Münhen təhlükəsizliyi konferansı çərçivəsində Ermənistan-Azərbaycan münaqişəsinə həsr olunmuş panel müzakirələrdən bir il ötür. Müzakirələr zamanı Prezident İlham Əliyevin prinsipial mövqeyi, diplomatik məharəti, Qarabağ Azərbaycandır şuarının həyata keçirilməsi üçün ardıcıl, qətiyyətli və düşünülmüş fəaliyyəti, 44 günlük müharibədə tarixi qələbənin qazanılmasını, Azərbaycanın ərazi bütövlüyünün bərpa olunmasını şərtləndirdi. Müzakirələrimizi studiyamızın qonağı Bakı Politologlar Klubunun sədri Zaur Məmmədovla davam etdirdik. Hoş gəlmişsiniz Zaur müəllim. Hoş gördük sizi Xatirə xanım. Zaur müəllim, bu tarixi debatdan artıq bir il ötür və bu müzakirələrdə çox maraqlı mesajlar da verildi. Bu bir il ərzində çox şey dəyişdi. Azərbaycan Ermənistan üzərində 44 günlük müharibədə tarixi qələbə qazandı. Ümumiyyətlə, bax, bu Münhen Təhlükəsizlik Konferansını Azərbaycanın qazanmış olduğu qələbədə rolunu necə qiymətləndirirsiniz? Bəli, Xatirə xanım, biz bir il əvvəl də bu studiyada və digər studiyalarda da Cənab Prezident İlham Əliyevin demək olar ki, debatda Nikol Paşinyana qalib gəlməsi haqqında danışarkən bəlkə bir çoxları düşünürdü ki, bu sıradan bir hadisədir və s. Lakin sonradan görünən o oldu ki, doğrudan da bütün bu hadisələr üst-üstə yığılaraq Azərbaycanın qələbəsinə gətirib çıxardan əsas amillərdən biri olmuşlar. Çünki biz çox yaxşı bilirik ki, Azərbaycana qarşı uzun illərdir ki, ermənilər tərəfindən çox güclü şəkildə təbliğat, informasiya müharibəsi aparılmaqdaydı və bu hətta 16-cı əsrin ortalarından başlamışdı bu informasiya müharibəsi. O zaman hələ Azərbaycanın müxtəlif torpaqlarında, o zaman Səfəvilər dövlətinin tərkibində ermənilər yaşayarkən xarici ölkələrdə, Qərb və digər xristiyan ölkələrində bizə qarşı təbliğat aparırlar. Və müasir demək tarixə nəzər salarkən, müasir tariximizə də nəzər salsaq görmüş olarıq ki, 2000-ci illərə qədər, 2000-ci illərin hətta ilk 5 və 10 illiklərinə qədər dünyanın bir çox ölkələrindəki ictimai siyasi establishmentlər, müxtəlif təşkilatlar münaqişə ilə bağlı o qədər də yaxşı məlumatlı deyildilər. Daha doğrusu, məlumatları kifayət qədər idi. Lakin erməni təbliğat maşını o qədər işləyirdi ki, onlar bu məsələdə ikili standartlardan daha çox demək çıxış edirdilər. Onlar bu məsələ ətrafında o qədər də Azərbaycanın ədalətin və beynəlxalq hüququnun yanında olduğu kimi məsələlərə veç vermirdilər. Lakin ölkə başçısı İlham Əliyevin apardığı və təbii ki, buna illər lazımdır. 2 ilin və 5 ilin ərzində biz informasiya müharibəsində qalib gələ bilməzdik. Lakin bu son illərdə baş verən hadisələr onu göstərdi ki, doğrudan da müharibədə qalib gəlmək üçün həm də diplomatiyada və informasiya sahəsində də tutarlı əsaslar, əsaslı şəkildə təbii ki, belə deyək, qabağa getməyə, ermənilərdən bir addım, beş addım önə keçməyə ehtiyac var idi. Və nəhayət bizim bugün deməli danışdığımız Münhen konferansı zamanı Azərbaycan Prezidenti hələ çıxışının əvvəlində artıq Nikol Paşinyanı və Ermənistan dövlətini o qədər ciddi şəkildə diplomatik sözlər də küncə sıxdı ki, bu sözlərin altından çıxmaq olmazdı. O nə dedi? Prezident bildirdi ki, biz Qarabağ haqqında danışarkən, Qarabağın tarixinə gəldi nəzər salaraq, baxaq, görək ümumiyyətlə bu nə, kimin torpaqlarıdır? 1805-ci ildə əgər Qarabağ xanlığının Rusiya imperiyasının tərkibinə daxil olması zamanı Sisyanovla İbrahim xan əgər belə deyək, həmin o sənədi imza atırsa və həmin sənəddə ermənilərdən də heç bir cümlə yoxdursa, bu artıq özü-özündə o deməkdir ki, ermənilərin Qarabağı iddiaları əsassızdır və yaxud ikinci məsələyə cənab prezident toxundu, bildirdi ki, bəzi ermənilər bildirirlər ki, SSR zamanı güya ki 1921-ci ildə Dağlıq Qarabağ Azərbaycandan, demək, Ermənistanın götürülərək Azərbaycana verilmişdi. Amma o, həmin o cümləni tamamilə doğru şəkildə qeyd edərək bildirdi ki, həmin vaxt 1921-ci ildə SSR tərəfindən Azərbaycanın tərkibində saxlanılması ilə bağlı, verilməsi yox, Azərbaycanın tərkibində saxlanılması ilə bağlı, Dağlıq Qarabağla bağlı çox mühüm qərar verilmişdi. Hətta İravan məsələsinə toxunur və 1918-ci ildə bildirib ki, Azərbaycan, Gürcüstan və Ermənistan müstəqillik qazanarkən biz İravanı Ermənistana verdik. Yəni bu sualların qarşısında cavab verə bilərdimmi? Yox və Nikol Paşinyan 19-cu və 20-ci əsr tarixi ilə bağlı heç bir cavab verə bilmədi. Başladı Tigrandan və Roma deməli imperiyasından danışmağa və s. tamamilə cəfən fikirlərdir təbii ki və bu özü-özünü artıq onu göstərdi ki, auditoriya baxır. Çünki Münhen konferansı da kifayət qədər ciddi konferansdır və oraya baxanlar təbii ki, bir daha görmüş oldular ki, bəli, tarixdə, siyasətdə, hüquqda Azərbaycanın yanındadır.
Amma Xatirə xanım yeri gəlmişkən Münih konferansı ilk belə konferans deyildi ki, Nikol Paşinyan nakavt olmuşdu Azərbaycan prezidenti tərəfindən. Və yeri gəlmişkən mən onu da qeyd edim ki, Ermənistanın baş naziri Paşinyan prezidentlə duetə çıxdı. Amma Ermənistanın keçmiş prezidenti, hansı ki bugün onlar Nikol Paşinyanı tənqid edirlər, bugünkü Ermənistan hakimiyyətini tənqid edirlər, bir dəfə də olsun belə bu kimi debatlara cənab prezidentin çıxmağa ürək etmədilər, risk etmədilər. Serj Sarkisyan hələ Davos forumunda, Münhendən bir neçə il əvvəlki Davos forumunda tərəflərə təklif edilmişdi ki, belə deyək, debat olsun. Qarabağ müzakirələri olsun. Serj Sarkisyan prezidentin qarşısından, Azərbaycan prezidenti İlham Əliyevin qarşısından çıxmağa cürət etməmişdi və bir daha qorxalığını sübut etmişdi ki, bunu da xüsusilə vurğulamaq lazımdır. Zaur müəllim, elə yeri gəlmişkən dünya mediası da prezidentin Ermənistanın baş nazirinə hüquq və tarix dərsi keçdiyini qeyd elədi və Paşinyan isə prezidentin gətirdiyi faktlar qarşısında aciz qaldı, həmişəki kimi və dili dolaşaraq dünya ictimaiyyətinin qarşısında gülünc vəziyyətə düşdü. Və bu konferans bizə Azərbaycanın qazanacağı qələbənin sanki xəbərçisi idi. Qabaqcadan xəbər verirdi bizə. Həm hərbi sahədə, həm də belə deyək, informasiya müharibəsi sahəsində qazanacağımız qələbənin xəbərçisi idi. Və bu konferans ümumiyyətlə dünya ictimaiyyətinin Azərbaycan və Ermənistan haqqında düşüncələrini dəyişdi mi? Dəyişdisə necə dəyişdi? Bilirsiniz, bu kimi konferanslar əl-əl xüsus torpaqların müharibə yolu ilə həll edilməsində bir zəmin yaradır. Bir hüquqi baza, siyasi baza formalaşdırır ki, Azərbaycanın hüququ var, bu məsələni artıq uzatma olmaz. Bu məsələ ətrafında artıq ikili standartlara yol vermək olmaz. Təbii ki, Münhen konferansı oldusa, bu çox vacib debat haqqında müxtəlif dünyanın kütləvi informasiya vasitələri həm TV-lərdə, həm pressalarında məlumat verdilər. Qarabağla bağlı məqalələr yazılar, analitik yazılar oldu, politologların fikri oldu. Və təbii ki, əgər qalib tərəf bu konferansda Azərbaycan idisə, o zaman həmin o məqalələrin də, TV-də gedən sujetlərin də mətni artıq hər kəsin bəlli olmuş oldu. Ən azından Azərbaycan prezidentinə istinadlar gətirilirsə, o çıxışındakı istinadları artıq oxucu özü görür. Hətta oradakı müəllifin hər hansı bir belə deyək, nəzər nöqtəsini müdafiə etməsindən asılı olmayaraq, oxucu özü kimin haqlı və kimin haqsız olduğunu görür. Və yeri gəlmişkən, Münhen konferansından hələ əvvəl, biz əgər Bişkek samitinə MDB dövlət başçılarını nəzər salsaq, ilk dəfə olaraq, əgər Münhen konferansı daha çox ingilis dilli auditoriyada, Avropada və Amerikada Ermənistanı ifşa etdisə, ondan qabaq ki, MDB dövlət başçılarının konferansı Bişkekdə oldu, SSRİ məkanında, ələxüsus Rusiyada, Ermənistanı ifşa etmiş oldu ki, Nijdə ilə bağlı, Ermənistanın ictimai siyasi buna qədər və indiki hakimiyyətinə apardığı belə deyək, faşizm siyasəti, ideologiyası əsasında qurulmuş siyasətini ifşa etməsindən sonra Rusiya başladı Nijdənin abidəsini öz canıb torpaqlarında, Rusiyanın canıbında götürməyə. Bu nə deməkdir? Yəni, dünənə qədər, həmin o Bişkek konferansına qədər Nijdənin abidəsinin qoyulmasına göz yumulmuşdursa Krasnodar vilayətində, ondan sonra bu məsələyə baxıldı və Krasnodar vilayətində Nijdənin abidəsi götürüldü və yaxud Nijdə ilə bağlı Ermənistan rəhbərliyinin sovetlərə qarşı əslində faşizm ideologiyasının təbliğatı ilə məşğul olması ilə bağlı silsilə yazılar kütləvi informasiya vasitələrində getdi ki, bu da çox vacibdir. Əgər kimsə Rusiya ictimaiyyətini yaxşı tanıyırsa və Kivini biz çox yaxşı bilirik ki, orada xüsusi həssaslıqla, məsələn, mən indi adlarını çəkmək istəmirəm, bizə dost olan ölkələrin bəzilərində, belə deyək, güya ki, SSRİ vaxtında bu Alman və Rusiya qarşı durmasında Almaniyanın indi yanında dayanmaları ilə bağlı Polşanı özünü götürək və Baltikyanı ölkələri götürək, oradakı bu mövzuda Rusiya dövlətinin nə qədər həssas olduğunu görürük. Və biz deməli, tamamilə düşünülmüş şəkildə Ermənistanın da həmin dövlətlər kimi əslində anti-Rusiya ideologiyası əsasında qurmuş olduğu siyasət ifşa ediriksə, buna bir reaksiya verilməlidir və bu reaksiya da verildi. Təbii ki, bütün bu çıxışlar, bu və yaxud digər ölkələrdə siyasi establishmentin belə deyək, gözlərini bir qədər də açmış oldu və nəticə itibarilə biz 44 günlük müharibədə gördük ki,
Ermənistanın hətta onun hərbi siyasi müttəfiqləri belə kömək etmiş olmadılar. O dövlətlər ki onların qarşısında tarixi öhdəliyi var idi ermənilərin. Bu öhdəlik də mən sizin qulunuz olacağım öhdəliyidir. Çünki ermənilər hələ erməni dövləti yaranmamışdan əvvəl Avstriyaya, Fransaya, Almanya və Rusiyaya gedərkən erməni elçisi bildirirdi ki siz bizə torpaq ayırın. Siz bizə İrəvanda, siz bizə Qarabağda torpaq ayırın. Biz sizin vassalınız, biz sizin qulunuz olmağa hazırıq və sizin dövlət maraqlarınızı biz Qafqazlarda həyata keçirəcəyik. Və yeri gəlmişkən bunun da nəticəsi oldu. Birinci Pyotrdan başlayaraq ermənilərə ilk dəfə birinci Pyotr söz verdi erməni dövlətin qurulması ilə bağlı. Az sonra quruldu da və gördü ki 1918-ci ildə də bundan 102 il, 103 il əvvəl də erməni dövlətinin yaranmasında, erməni dövlətinin ərazilərinin genişlənməsində Rusiyada, ABŞ-da, Britaniyada, Fransada əllərindən gələni etdilər. Lakin bu ölkələrin bu 44 günlük müharibədə sərgilədiyi davranış isə tamamilə başqa idi, erməniləri şok edəcək bir davranış idi. Bunun isə səbəbi idi əslində. İndi biz özümüzə sual verə bilərik ki, doğrudan da bunlar ermənilər o qədər adekvat deyil ki, Nikol Paşinyan durub Şuşada yallı oynayır və bildirir ki, Qarabağ Ermənistandır, bildirir ki, David Tanayanla birlikdə biz Azərbaycana 1 millimetr belə torpaq verməyəcək, əksinə Azərbaycandan hələ bizim torpaqları alacaq deyərkən, bu nəyə arxalanır? Hansı resurslar arxalanır? Məgər Ermənistan dövlətinin iqtisadi və hərbi resursları buna kömək edirmi? Xeyr. Onların arxalandığı həmin o dövlətlər idi və düşünürdülər ki, necə ki 1990-cı illərin əvvəllərində və digər illərdə, onilliklərdə Azərbaycan torpaqlarını hər zaman işğal edərkən kömək edirdilər onlara. Kimsə götürüb o özəliklə həmin o bizim tarixi torpaqlarımızı onlara hədiyə edirdi. Bu dəfə də elə olacaq. Amma bu dəfə onlar yanıldılar, çox dəqiqliklə və çox səssizliklə Azərbaycan Ali Baş Komandanı hazırlıqlı şəkildə sentyabrın 27-sində Ermənistan təxribatına cavab verdik və nəticə etibarilə də bir gün biz qalib tərəf kimi, belə deyək, Cənubi Qafqazdakı yeni geosiyasi və iqtisadi proseslərin əsasını qurmuş olduq. Zaur müəllim, siz qeyd elədiniz, deməli, Prezident Münhen Təhlükəsizlik Konferansından əvvəl Bişkekdə MDB dövlət başçılarının sammitində və eyni zamanda Valdai klubunda da çıxış etdi və burada da Ermənistan başnaziri ilə debatda oldu və burada da öz məntiqli çıxışı ilə bir daha Paşinyanı yerinə oturtmağı bacardı. Belə deyək, bu konferanslarda, yəni Valdayda Prezident Qarabağ Azərbaycandır nida deməklə bir növ həm Ermənistanın, eyni zamanda dünya ictimaiyyətinə bu mesajı çatdırırdı. Və bu mesajın da rolu oldu mənim 44 bəli. Günlük müharibədə qələbə qazanmağımız. Xatirə xanım, çox yaxşı olaraq siz Valdayt forumuna da toxundunuz. Valdayt forumuna kimin qarşısında cənab Prezident dedi Qarabağ Azərbaycandır və nida? Bəli, bu Nikol Paşinyana cavabı idi. Amma Putin orada yerləşmişdi. Və Putinin qarşısında o bildirdi ki, Qarabağ Azərbaycandır nida. Yəni, hər kəs bilsin ki, Qarabağın Azərbaycanlı olması vaxt məsələsidir. Və cənab prezidentin Qarabağ Azərbaycandır nida deməsi Valdai forumundan düz bir il hətta keçmədi. Azərbaycan artıq tarixi torpaqlarını geri almış oldu. Və bu deməkdir ki, bizim tərəfin xəbərdarlıqlarını mütləq şəkildə göz ardına vurmaq lazım deyildi. Bilirsiniz, Ermənistanda bugün biz Nikol Paşinyandan danışırıq, amma təkcə söhbət Paşinyandan getmir. Valdai forumu olsun, Münhen forumu olsun, prezidentin qarşısında kim olursa olsun mütləq şəkildə məğlub olacaqdı, darmadağın ediləcəkdi. Necə ki, Nikol Paşinyan erməni xalqını və Ermənistan dövlətini biabır elədi, digərləri də biabır edəcəkdilər. Kimin cürəti çatardı ki, cənab prezident hansı ki Migyoma məktəbini bitirib, hansı ki diplomatik hazırlıqlı kifayət qədər, bunu hətta Azərbaycanın nifrət edən Rusiyalı ekspertlər də bu 44 günlük müharibədə belə deyək, Salavyov və digər verilişlərin teledebatlarında da tamamilə haqlı şəkildə açıqlayırdılar ki, prezidentlə Nikol, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan başnaziri Nikol Paşinyan tamamilə ayrı-ayrı statuslu, dünya görüşlü, intellektual malik olan bir şəxslərdir. Və prezidentin yeri gəlmişkən müharibə zamanı da tamamilə səlis ingilis dilində sadıcı hədəfləri bəlli edən aydın və açıq çıxışlarını da biz unutmamalıyıq. 27-dən artıq dünyanın ən tanınmış mediasına müsahibə vermək demək olar ki, tək başına yeri gəlmişkən prezident informasiya müharibəsində Ermənistanı darmadağın etdi. Kimləri darmadağın etdi? Təkcə Ermənistan dövlətini mi? Xeyr.
Ümdünya erməni diasporasını darmadağın etdi. Ermənistan dövlətinin arxasında olan havadarları, hansı ki o havadarlar öz ölkələrindəki kütləvi informasiya vasitələrinə tapşırırdılar ki, Azərbaycanı tənqid edin, Türkiyəni tənqid edin, qondarma terrorçulardan və qrupların burada iştirakından danışın və s. Amma prezident onların hamısını belə deyək məhv etdi və nəticə itibarilə biz olanları görürük. Yeri gəlmişkən, Xatirə xanım, müharibədə qalib gəlmək kiçik coğrafi içərisində dövlətlər üçün bu belə deyək 100 ildən hətta 200 il və 300 ildən bir də müəssər olan bir məsələ deyil. Biz 2-ci dünya müharibəsindən sonra bugün BMT-də olan 190-dan artıq ölkənin tarixinə baxsaq bir çoxlarının münaqişəsi var. Qonşu ölkələrlə ərazi daxilində münaqişə və s. Hansı ölkə coğrafi cəhətdən kiçik olan öz məqsədinə çata bilmişdi. Gəlin bir misal çəkək. Biz İsraildən başqa heç bir misalı çəkə bilmirik. Coğrafi cəhətdən kiçik dövlətlərdən söhbət gedir. BMT Təhlükəsizlik Şurasının 5 dövləti hansı ki dünyada müharibənin monopoliyasına maliklər ondan getmir. İsrail də biz bilirik ki, coğrafi cəhətdən kiçik olmasına baxmayaraq böyük işlərlə məşğul olan və kifayət qədər ciddi dövlətdir. Görün, yəni burada iki ölkə, İsrail və Azərbaycanın adını çəkə bilərik. İsraili çıxsaq təkcə yeganə olaraq Azərbaycanın adını çəkə bilərik ki, qarşısına qoyan məqsədə müsəlman Türk ölkəsi, bu da çox çətin məsələdir. Xristiyan ölkəsi deyil bu, Yahudi dövləti deyil, müsəlman Türk dövləti deməli məqsədinə çatmış oldu. İndiki proseslərdə artıq biz gələcəyə baxmalıyıq. Çünki son zamanlar biz görürük ki, yenə də bu ermənilər bilirsiniz də o deməli qruplardandılar ki, hansılar ki müharibə vaxtı hamısı gizlənmişdilər. Onun bunun ayaqları altında imdad diləyirdilər. Yeri gəlmişkən biz indi Nikol Paşinyanı deyirik, o yadımızdadır. Nikol Paşinyan təkcə Putinin ayağı altında Nikol Paşinyan oturmadı. İmdad diləmədi Rusiyadan və yaxud digər dövlət başçılarından. Serj Sarkisyan 2016-cı ilin aprel döyüşlərindən sonra Putinə söz vermişdi. Ona bildirmişdi ki, müharibəni dayandır, xahiş etmişdi, yalvarmışdı. Mən öhdəliyimi yerinə yetirəcəm. Lakin sözünü tutmadı. İndi bütün məsuliyyəti Paşinyanın üzərinə atlar və bugün Ermənistan dövləti daxilində köçəryanlar çıxış edir və hər şeydə Paşinyanı günahlandırır və köçəryan özünü arxayın şəkildə bildirir ki, əgər mən hakimiyyətdə olsaydım, bu müharibə baş verməyəcəkdi. Ne edəcəkdin? Əgər müharibə baş verməyəcəkdirsə, sən torpaq qaytaracaqdın. Bilirik ki, torpaq qaytarmaq istəsəydiniz, bu illər ərzində qaytarardınız. 20 il hakimiyyətdə oldun sən Kaçaryan, sənin sələfin Serj Sarkisyan, amma nə etdiniz? Və burada biz, yeri gəlmişkən, ötən həftənin əvvəli Amerikada yaşayan Libardian, hansı ki, Terpetrasiyanın hakimiyyəti dövründə siyasi establishmentə əsas figurlardan biri olub, məqalə ilə çıxış edib və bildirib ki, Ermənistanın müharibədə məğlubiyyəti qaçılmaz idi və bildirib ki, biz sizə, yəni söhbət Petrosyan komandasından gedir, siz revanşistlərə indi də deyirik ki, yolunuzdan əl çəkin, sizin o tutduğunuz yolun 20 il ərzində Ermənistan dövlətinə hansı bəlalar verdiyini biz görürük. Çünki biz bilirik ki, bugün Ermənistan daxilində revanşistlər və əks qütbdə dayananlar arasında çox ciddi şəkildə mübarizə gedir. Hətta 3 gün əvvəl Ermənistanda mənim adımın partiyasının 2 qadın nümayəndəsi, hansı ki, belə deyək də, Dağlıq Qarabağla bağlı heç də ermənilərin bəzilərinin xoşuna gələ bilməyəcək ifadələr irəli sürmüşdür, onları top ateşlə tutdular. Bundan qabaq Ermənistanın İqtisadiyyat Naziri nə var, nə var demişdi ki, Türkiyənin sərhədlər açılmalıdır və s. Onu top ateşlə tutmuşdular. Yəni, bizim üçün əsas məqam ondan ibarətdir ki, Azərbaycan cəmiyyəti, Azərbaycan dövləti qalibdir. Bundan sonra da Ermənistanın nələr baş verməsinə asılı olmayıb, biz qalib olacaq. Lakin oradakı proseslər, Qarabağ ətrafında baş verən hadisələri və ümumilikdə Cənubi Qafqazdakı yeni prosesləri ya sürətləndirəcək, ya da bir qədər belə deyək, gecikdirmiş olacaq ki, bütün bunların da sabahı, gələcəyi, nəticəsi təbii ki, Ermənistan dövlətinin öz üzərində olacaq. Ya onların yenə də başı çatlayacaq, ya da ki, onlar artıq Cənubi Qafqazdakı proseslərdə küncdə dəyənməyəcəklər, proseslərin subyekti olacaqlar. Çünki hələlik onlar həm Dağlıq Qarabağ ətrafındakı proseslərdə, həm Cənubi Qafqaza gedən proseslərdə subyekt yox, obyekt ilər. Heç onlardan, onların fikri belə soruşulmur. Biz son zamanlarda gördük ki, Moskva görüşündə də, ondan qabaqki üç tərəfli bəyanatda da prezident Azərbaycan Prezidenti İlham Əliyev və Rusiya Prezidenti Putin və Türkiyə Prezidenti Erdoğan və salam, yoxdur Ermənistan.
Zaur müəllim, çox qısaca istəyərdik sonuncu sualımıza da cavab alaq sizdən. Ermənistana daxili vəziyyətə toxundunuz, həddindən artıq vəziyyət gərgindir və hətta siyasi örülər də belə deyək də Dilçəlibər Koçaryanın simasında. Koçaryanın hakimiyyətə gəlmə şansını necə qiymətləndirir? Bəli, siyasi örülər Koçaryan simasında, naftalin iyi verən manukyanlar və s. bugün dirilərək əslində, İlk növbədə Nikol Paşinyandan və Paşinyanın yanındakı qrupdan revanş almaq istəyirlər. Çünki onların 2018-ci ildə belə deyək, onların hakimiyyətdən getmələri təkcə onların siyasi kariyeraları üçün sonu olmadı. Eyni zamanda onların iqtisadi rıçaqlarının da yox edilməsinə gətirib çıxardacaq hadisələr idi ki, biz bilirik ki, əsas hədəf ümumiyyətlə Köçəryanın həbsə atılması idi ki, bu müharibə Rusiya-Ermənistan əlaqələri bunu bir qədər belə deyək də imkan vermədi. Yəni, indi də biz bundan sonra da görəcəyik ki, həmin o ölülər, həmin o köynələr, belə deyək, revanşistlər nə istəmələrindən asılı olmayaraq reallığı qəbul etməlidirlər. Qarabağ Azərbaycan ərazisidir, Qarabağ Azərbaycandır və münaqişə həll edilib. Təşəkkür edirəm, Zaur müəllim. Çox sağ olun. Qonağımız Bakı Politologlar Klubunun sədri Zaur Məmmədov idi. Biz Münhen Təhlükəsizlik Konferansı çərçivəsində Ermənistan-Azərbaycan münaqişəsində həsr olunmuş panel müzakirələrdən ötən bir ili və bu müzakirələr zamanı Prezident İlham Əliyevin çıxışının qələbəni şərtləndirən əsas amillərdən biri olmasını müzakirə edirdik. Görüşənədək.